Rusiya paytaxtında Moskva Dövlət Humanitar İqtisad Universitetində 18 mart Rusiya Federasiyasında keçiriləcək prezident seçkilərində kandidat Vladimir Putinə dəstək kampaniyası çərçivəsində dərmi masa keçirilib. Tələbələrin və azərbaycanlı gənclərin iştirak etdiyi konferans Moskva Dövlət Humanitar İqtisad Universitetinin təşkilatçılığı ilə baş tutub. Dərmi masanın nitqi ilə universitetin rektoru Vagif Bayramov açıb. Vladimir Putinin çox millətli Rusiya Federasiyasını bir dövlət bir millət ifadəsinə diqqət yönəldən rektor güclü dövlət güclü prezident şüarının gənclərin dəstəyi ilə həyata keçiriləcəyini bildirib. Dərmi masada çıxış edən Azərbaycan Rusiyadakı səfiri, Moskva Dövlət Humanitar İqtisad Universitetinin fəxri professoru Polad Bülbüloğlu hər bir ölkənin həyatında prezident seçkilərinin dövlətin inkişaf və güclənməsi baxımından mühüm əhəmiyyət daşıdığını qeyd edib. Seçkilərin ölkə əhalisi üçün demokratik həyatın bir hissəsi olduğunu deyən səfir, Rusiya-Azərbaycan xalqlarının dostluq münasibətlərini qeyd edərək rusiyalıları seçkilərə səsləyib. Rusiya naminə düzgün seçim edəcəklərinə inandığını vurğulayıb. Tədbirdə iştirak edən Vladimir Putinin prezident seçkilərində etibarlı nümayəndəsi Sergey Kandıboviç, universitet rektoru Vagif Bayramovun Rusiyanın ictimai həyatında oynadığı rola görə universitet rəhbərliyinə və universitetə təşəkkürünü bildirib. Rusiyanın çox millətli olduğunu qeyd edən etibarlı nümayəndə bunu Rusiyanın sərvəti adlandırıb. Vladimir Putinin gənclərə və sosial həyata verdiyi önəmi qeyd edən Kandıboviç 18 martda gəncləri məhz Vladimir Putinə səs verməyə çağırıb. Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin İdarə Heyətinin üzvü Emin Hacıyev isə bu cür tədbirlərin gənclərin ölkənin ictimai siyasi həyatında rolunu artırdığını deyib. Gənclərə səslənən Hacıyev, seçkilərdə iştirakın ölkənin gələcəyində iştirak etmək olduğunu nəzərə çatdıraraq, Azərbaycanlı və Rusiyalı gəncləri Rusiya və Azərbaycan liderlərini dəstəkləməyə dəvət edib. İqbal Rüstəmov, İnteraz Moskva.